Mən Mingəçevir sakini Hümbətov Teymur Əhliman oğlu. Yəni əslən Mingəçevir Azərbaycanlı, Minniçərli Mingəçevir şəhərində məskunlaşmışam. Yəni mənim sıxıntım Mingəçevir şəhər məhkəməsinin yəni çıxardığı ədalətsiz qətnamə qərarı ilə bağlıdır. Çünki mənə olunan haqsızlıq yəni heç kimə oluna bilməz. Olmayan bir şey Mingəçevir məhkəməsinin hakimi Ələkbər Hüseynov mənim üstümə yıxaraq böhtan xarakterli özünə xeyir rüşvət müqabilində çıxardığım qərar haqqında danışmaq istəyirəm. Çünki mən ailə həyatı qurdum, həyat yoldaşımdan boşandım. Yəni elin adət-ənənəsi ilə cehizi, filan evin əşyaları, yəni evə gəldi, öz qohumların yəni aldığı cehiz əşyaları gəldi. Yəni o cehiz əşyalarını mən qaytardığım tədqirdə özümlə hansı ki qonşulardan şahid qismində iştirakçılar apardım məhkəməyə. Məhkəmədə dinlənildi. Qarşı tərəf, yəni mənim barəmdə iddia qaldıran qarşı tərəf, yəni yoldaşım gəlin, yoldaşımın bacısı, xalasının iştirakı ilə heç bir yəni sübut olmayaraq, heç bir şahid qismində bir şey olmayaraq məni hədələyərək məhkəmənin nahaqdan mənim barəmdə yəni qətnamə qərarı qəbul edib. Mənim xalqım, mənim Azərbaycanımın prezidenti çox gözəl prezidentdir. Mən onu həmişə dəstəkləyirəm. Çünki bu cür dırnaqarası məmurlar, bu cür dövlət başçıları möhtərəm prezidentimizi gözdən, elin gözündən, nüfuzdan salmağa çalışır. Mən dövlətimi sevirəm. Yəni, mən artıq dözə bilmirəm. Möhtərəm prezident, xahiş edirəm məni qəbul eləyəsiniz. Bu cür özbaşınalığa son qoyasınız. Mingəçevir məhkəməsində özbaşınalıq, anarxiya, rüşvətxorluq baş alıb gedir. Olmayan bir şey nətər mənim üstümə, sübutsuz, əsassız bir yerə, rəsmi qaydada heç bir sənəd olmadan qarşı tərəfin xeyrinə qətnamə qərarı qəbul eləyir. Bu cür hakimlərin Azərbaycan, yəni ələ xüsusda Mingəçevir məhkəməsində işləməyi yersizdir. Yəni mən Mingəçevirdə məhkəmə adlı bir orqan tanımıram. Möhtərəm prezident, bununla mənə üçüncü dəfə də haqsızlıq olunur. Özbaşınalıqdır. Sizin dəfələrlə mən televiziyada çıxışlarınızı izləmişəm. Bu cür özbaşınalıq dövlət məmurlarını, dövlət qulluqçularını hansı ki vurğulamısınız ki, mən bu dövlətin, bu ölkənin qulluqçusuyam, vətəndaşıma daima həmişə xidmət eləyirəm. Sizlər kimsiz? Ancaq bu siz dediyiniz şərtlərə, siz qoyduğunuz heç bir şeylərlə, yəni Mingəçevirin ələ xüsusda məhkəmə öz bildikləri qərarı rüşvət müqabilində qətnamə çıxartmaq, haqsızlıq eləmək halları baş alıb gedir. Çünki heç kim eşitmir. Çox möhtərəm prezident, Ulu Öndər, Heydər Əliyev siyasətçisi, zati ailələri, xahiş eləyirəm, güvənirəm sizə, xahiş eləyirəm. Adiyyat üzrə mənim problemimlə bağlı Mingəçevir məhkəməsinə ciddi tapşırıq verməyinizi inanıram. Çünki siz gözəl bir prezidentsiz. Xalq üçün, vətən üçün çalışan, daima bütün hər bir vətəndaşa daima köməkli məqsədində bu cür dırnaqarası məmurlar, dövlət başçıları sizi gözdən salmağa çalışır daima. Xahiş edirəm möhtərəm prezident, bir Azərbaycanlı oğlu kimi günü-günü çiçəklənən neft-qaz ölkəsinin bir nümayəndəsi, bir Azərbaycan Respublikasının oğlu kimi bu işdə Mingəçevir məhkəməsinə ciddi tapşırıq verməyinizi sizdən xahiş edirəm. Əvvəlcədən sizə minnətdar olduğumu bildirirəm. Güvənirəm sizə. Çünki bu cür hakimlərin də bu cür pilləyə gəlib çıxması, yəni ki, bu cür vəzifədə qalmağı işləməyi düzgün bir hal deyil.